Qədir gecəsi İslam aləmində ən fəzilətli günlərdən hesab olunur, ən fəzilətli gecələrdən hesab olunur. Ona görə ki, Quran-ı Kərimin Qədir gecəsində nazil edildiyi bildirilir. Bu haqqda Quran-ı Kərimdə Qədir surəsi də var. Bismillahir-Rahmanir-Rahim. İnna anzalnahu fi laylatil-qadr deyə buyurur alemlərin Rəbbi. Biz şübhəsiz ki, Quranı sizə peyğəmbərə Qədir gecəsində nazil etdik. Qədər gecəsi adından da göründüyü kimi qədri qiymətli, fəziləti uca bir gecədir. Həmin gecədə Allah'a edilən ibadətlərin qəbul edildiyi buyurulur peyğəmbərimizin hədislərində. Həmin gecə Allah Taala'nın lövh-u mehfuzunda, öz ilahi dərgahında insanların gələcək talehlərinin yazılmasını təşkil etdiyi buyurulur və o dualar, o ibadətlər də onun üçündür ki, insanlar etdikləri pis əməllərdən həmin gecə tövbə etsinlər, yollarına qayıtsınlar bəxir xah işlərə söz versinlər, bir növə Allahla aralarında əhd-i peymanlarını yeniləsinlər ki, Allah da onların gələcək taleylərini, müqəddəratlarını daha xoş və daha müsbət bir diyəcə qərar versin. Ona görə də Qədir gecəsində çox ibadət etmək tövsiyə olunmuşdur. Dədiyim kimi Ramazan ayının son 10 günlüyündə hesab olunur ki, Qadir gecəsini axtarmaq lazımdır. Bəlkə də bu da bir ilahiyəsdir ki, peyğəmbər özü bilərəkdən dəqiqləşdirməmişdi həmin gecəni ki, məs insanlar 1 gün deyil, 10 gün e, ibadat etsinlər və həmin gecə əgər məlum olsaydı, insanlar elə bir gecəni oyaq qalacaq idilər və qalanlarına önəm verməyəcəklər. Ona görə də həmin Qadir gecəsinin hansı gün olduğu dəqiq bilinmir, lakin peyğəmbərdən və onun səhabələrindən nəql olunan hədislərə görə bir qədər dəqiqləşdirməyə yaxın hesab etmək olan gün 27-sindən 28-inə Ramazan ayının təbii cis-sanc gecə deyilir. Həmçinin peyğəmbər əhl-i beytindən nəql olunan hədislərə görə isə Ramazan ayının 21-i, 23-ü və 25-i, yəni Ramazan ayının son 10 günlüyünün tək günləri Qadir gecəsi hesab olunur ki, buna da Əhya gecələri deyirlər. Həmin gecələrdə oyaq qalaraq Allah'a ibadət etmək, xeyirxah işləri daha da çoxaltmaq, qohum əqrəbə ilə siləyə ərham deyilən qohumları ziyarət etmək, məzlumları ziyarət etmək, insanlara sosial cihətdən və digər mənəvi cəhətdən, maddi cəhətdən yardımda bulunmaq, köməkliyi göstərmək və saflaşmaq imkan daxilində mümkün olan köməkliyi və dəstəyi insanlardan əsirgəməmək lazımdır ki, Allah dərgahında da həmin insanın, həmin müsəlmanın, həmin şəxsin gələcək müqəddəratı müsbət bir qaydada deməli qeyd olunsun.